Salam, axşamınız xeyir olsun dəyərli izləyicilər, hörmətli həmvətənlər. Hamınızı xoş gördük. Azərbaycanla Türkiyə arasında nə baş verir? Türkiyənin Şuşada tikdirəcəyi məktəb, daha doğrusu Milliyyətçi Hərəkət Partiyasının Şuşada tikdirəcəyi məktəb niyə təxirə salınır? Azərbaycanla Türkiyə arasında yeni qaz müqaviləsi niyə imzalanmır? Bütün bunları və ölkədə baş verən ən son hadisələri bugün Ümid Partiyasının sədri İqbal Ağazadə ilə müzakirə edirik. İqbal bəy, axşamınız xeyir, xoş gördük sizi. Axşamınız xeyir, sizi də bizi izləyən tamaşaçılara da salamlayıram, xoş gördük. Hörmətli həmvətənlər, canlı yayımızı bəyənin, paylaşın, daha çox insan bizi izləyə bilsin. Fikirlərinizi bölüşün və fikirləriniz ekranda görsənəcək, biz də onları səsləndirəcək. İqbal bəy, son iki günün bəlkə də ən mühüm hadisəsindən danışaq. MHP-nin Türkiyədə, daha doğrusu Şuşada məktəb tikinti məsələsi təxirə salındı. Bunu ilk olaraq elə MHP-nin sədri Dövlət Bahçeli öz Twitter hesabında ard-arda kinayəli şəkildə tweetlər paylaşdı və səhərsi gün Azərbaycan bayrağını öz Twitter adresindən götürdü. Düzdür, Hikmət Hacızadənin bir açıqlaması vardı ki, memarlıq üslubunda məktəb tikiləcək, problem yoxdur. Amma görünən odur ki, Erdoğanın bir nömrəli ortağı, yəni Türkiyədə bir nömrəli ortağı Dövlət Bahçeli çox narazıdır. Nə baş verdi Azərbaycan hökuməti bir məktəb tikintisini icazə vermədi? Sosial media üzərindən bunun Rusiyanın istəmədiyi kimi fikirlər də var. Siz necə fikirləşirsiniz? Yanlış dəyərləndirmədi. Rusiya istəyib istəməməkdir. Rusiya üçün önəmli məsələ Şuşada bir məktəbin tikintisindən daha çox Kəlbəcərdə yataqların Türkiyənin şirkətlərinə işlənməyə verilməsi olardı 30 il müddət. Elə həmin gün Azərbaycan Türkiyə ilə 30 illik şirkətlər demək yataqların işlənilməsi ilə bağlı Azərbaycan prezidentinin sərəncamı oldu və 30 illik həmin yataqlar Türkiyə şirkətlərinə verildi. O cümlədən bərpa prosesində Türkiyə şirkətləri böyük güclə iştirak edirlər və demək olar ki, əksər bərpa şirkətlərinin hamısı bu və ya digər şəkildə Türkiyəyə bağlıdır və yaxud da Böyük Britaniya, İsrailə bağlı şirkətlərdir. Mən hesab edirəm ki, Milliyyətçi Hərəkət Partiyasının və onun hörmətli başqanı Dövlət Bahçalının bir məktəb tikintisi ilə bağlı Azərbaycan hökuməti ilə ən azı pozuluşma mərhələsində olması sadəcə düzgün anlaşılmamanın nəticəsi olub. Azərbaycan tərəfi Şuşanı xüsusi qoruq elan edib, mədəniyyət paytaxtı elan edib və orada bütün məsələlərin hamısını xüsusilə memarlıq üslubunda tikiləcək hər hansı bir yeni demək tikililərin hamısını vahid standartlar və yaxud da tarixi abidələrin standartlarına uyğun formada tətbiq etmək istəyirlər. Və MHP-yə də təklif olunan, bunu Hikmət Hacıyev də mövqeyində ifadə elədi, MHP-yə də təklif olunan bu idi ki, biz onun formasında, memarlıq üslubunda, dizaynında bir qədər dəyişikliklər edək. Bu biraz tərəflər arasında anlaşılmazlıq yaratmışdı. Yəni pis idi mi dizayneri, İqbal bəy? Siz onun baxmışsınız. Ola bilir, mən deyə bilmərəm. Bəlkə mənim acımdan, bəlkə MHP-nin acısından normal olardı. Amma mən bilmirəm, indi Şuşa hansı formada dizayn edilir. Şuşanın indi tarix mədəni irsinin qorunması və memarlıq forması necə seçilir? Bunu deyə bilmərəm. Əgər əlimin altında bu memarlıq üslubunda tikilən bütün binaların və yaxud da yeni tikililərin hamısının bir layihəsi olsaydı, ona baxıb da qismən mövqe ifadə edəyəm. Amma məsələnin mahiyyəti Türk-Azərbaycan münasibətlərini gərginləşdirməyə yönəlməməlidir. O cümlədən MHP də məsələyə bu şəkildə yanaşmamalıdır. Biz məktəbi niyə tikirdik Şuşada? MHP niyə məktəb tikmək istəyirdi? Azərbaycan-Türkiyə əlaqələri daha da inkişaf etsin və MHP də, milliyyətçi kəsim də işğaldan azad olunmuş ərazilərdə özünün bir töhfəsini vermiş olsun, bir yatırım etmiş olsun. Əgər nədəsə uyğunsuzluq yaranırsa, nədəsə dil tapmaq mümkün olmursa, bu münasibətləri gərginləşdirməməlidir. Münasibətləri əksinə yoluna qoymağın yollarını aramalıyıq. Biz nədənsə çox təəssüf ki, dərhal atı daşlığa sürürük.
və çox çətin münasibətlər və düzələn münasibətlər sistemi fonunda ictimai rəydə, jurnalistikada, hətta tərəflərin özü də bu məsələləri yoxuşa sürür. Bu şəkildə olmaz. Biz Türkiyə-Azərbaycan münasibətlərini hər hansı bir məktəbin tikintisi ilə və yaxud da hər hansı bir adamın istəyi ilə, fərqi yoxdur, o İlham Əliyev də ola bilər, Rəcəb Tayyib Ərdoğan da ola bilər, Dövlət Baxçalı da ola bilər, İqbal Ağazadə da ola bilər, fərqi yoxdur. Bu münasibətlər çərçivəsindən Türkiyə-Azərbaycan münasibətlərinə və yaxud da münasibətlərin xoş və ya gərgin olmasına baxış bucağı yaratmağa borçlu deyilik. Siz həqiqətən inanırsınızmı ki, normaldır vəziyyət Azərbaycanla Türkiyə hakimiyyət arasında? Əlbəttə inanıram, normal. Normaldır vəziyyət. Vəziyyət hətta normal. Niyə Fələstin məsələsində Ərdoğanın zəngləri vardı? Həm də sərhəd məsələsi kifayət qədər Amerikanın, Fransa, dünyanın böyük güc dövlətlərinin hamısının reaksiyası vardı. Amma Türkiyə birmənalı şəkildə bu məsələyə səssiz qaldı. Həm də ki, qaz müqaviləsi, xüsusilə bunu soruşmaq istəyirəm. Niyə Türkiyə-Azərbaycan münasibətlərində görünən diplomatiya var, görünməyən diplomatiya var. Görünən diplomatiyada, bu açıq diplomatiyada Türkiyə müharibə dönəmində öz mövqeyini nümayiş etdirdi. Amma bugün dinç dövrdə Türkiyənin hər məsələyə müdaxilə etməsi və hər məsələdə açıq mövqe qoyması Azərbaycanın həm də biraz da ziyanını olur bəzən. Türkiyə də bunu doğru hesablaya bilir. Çünki əslində ortada ciddi bir sorun yox. Sadəcə tərəflər bəyanatlarla mövqelərini ifadə edirlər. Belə olan təqdirdə Azərbaycan tərəfi də, Türkiyə tərəfi də diplomatiyanın da nə olduğunu, dünya siyasətində nə olduğunu çox gözəl anlayırlar və buna görə də bəzi məsələlərin üzərindən keçirlər. Vəziyyət kritik həddə çatanda Türkiyə də mövqeyini ifadə edir, Azərbaycan da mövqeyini ifadə edir. Amma o şeylər ki, sadə məsələlərdir. Tutaq ki, sərhəd məsələlərində bir bəyanat verildi, digəri bir başqa bəyanat verdi. Hərəkətlilik yoxdur bu istiqamətdə ciddi hərəkətlənmə Azərbaycana qarşı hər hansı bir münasibətlər sistemi yoxdursa, belə olan təqdirdə mən hesab edirəm ki, Türkiyəni də yalandan dövriyəyə soxub da Azərbaycanın marionet bir dövlət olduğunu sübut etmək, onun əvəzinə Türkiyə cavab verir, hər bir məsələdə Türkiyə mövqe qoyur, həm də regionda barış və sülhün gətirən tərəf kimi və Azərbaycanla münasibətlərdə Ermənistandan çox-çox fərqli olduğunu, qardaş bir ölkə olduğunu bilərək, Ermənistanın da bu proseslərdə qıcıq yaratmaması, daxili auditoriyanın üzərinə getməməsi və s. üçün Türkiyə bəzi məqamlarda susur. Mən isə bilirəm ki, bu məsələlərdə daha çox Qərbin rolu var və Qərb Türkiyənin bu məsələlərdə üzdən getməyə tövsiyə edir və Türkiyə də bununla razılaşır. Çünki Türkiyənin Azərbaycan və yaxud da Azərbaycan-Ermənistan münasibəti ilə bağlı səsləndirdiyi hər hansı bir fikir dərhal Ermənistanda ictimai rəyə, demək həm də Paşinyanın mövqeyinə, həm də qərbpərəstlərin mövqeyinə çox ciddi ziyan vurur və orada Rusiya mövqeli insanların cəmiyyətdəki reytinginin artmasına səbəb olur. Ona görə də hesab edirəm bu məsələ həm də biraz da razılaşdırılmış formada aparılır, həm də bu məsələdə biraz da Qərbin istəkləri və arzuları var. Ona görə hesab etmirəm ki, Azərbaycan-Türkiyə münasibətləri bugün gərgindir və yaxud da gərginləşmək üçün hər hansı bir əsas var. Qaz müqaviləsi ilə bağlı qeyd etdiniz ki, niyə qaz müqaviləsi imzalanmır? Hesab edirəm ki... Yəni, üzr istəyirəm, İqbal bəy, iqtisadçıların bəziləri deyir ki, Türkiyə Azərbaycan tərəfinin qiyməti aşağı salmasını gözləyir, tələsmir müqavilə imzalamağa. Yeni təklifləri Azərbaycan tərəfindən gözləyir, həm də bunu bağlayırlar digər məsələlərlə bağlı. Bir də bundan əlavə sizdən soruşmaq istədiyim bir şey, MHP Ərdoğanın bir nömrəli ortağıdır və AKP-siz hərəkət etmir çox məsələlərdə. Yəni siz fikirləşirsiniz ki, Baxçəli Ərdoğansızmı, sərbəst şəkildə mi bu etirazını Twitterdə bildirib? Əvvəla Türkiyə siyasətini dərindən bilənlər və MHP-ni də, AKP-ni də tanıyanlar çox yaxşı bilir ki, Sayın Dövlət Baxçalı heç də hər kiçicik bir məsələdən ötürü Ərdoğanın yanına yürüyüb də mövqeyi ifadə etmir. Onların da partiya kimi də, lider kimi də özlərinin mövqeləri var və bu mövqe də AKP ilə, yəni ortaqları ilə razılaşdırılacağı məsələ deyil. Razılaşdırılacaq məsələ deyil və bunda çox yanılırlar. Qiymət artımının və yaxud da qiymətin aşağı düşməsini tələb etməkdə Türkiyənin də haqqı var. Bu komersiyadır. Bu alqı-satqıdır, bu ticarətdir və bu ticarətdə tərəflər, hətta nə qədər dost olsam belə, qardaş olsam belə, yaxın olsam belə, tərəflər hər biri daha çox qazanmağa meyl eləyir.
daha ucuz almağa, daha baha satmağa meyilliyir ki, ölkəsi kazansın. Normal bir şeylerdir. Bunlar da yine deyirəm, dünyanın her bir yerinde belədir. Hatta iki kardeş arasında da, eğer meseleler algı satdı veya da ticaret mərhələsinə gelip çatırsa, satan istəyər baha satsın, alan da istəyər ucuz alsın. Bunlar da, bunları yenə deyirəm, dramatikləşdirməyə ehtiyac yoxdur. Azərbaycanda bilirsiniz mi, kütləvi informasiya vasitələri, jurnalistlər, blogerlər, müxalif kəsimin özü bütövlükdə niyə məsələlərə bu cür yanaşır bilirsiniz mi? Niyə biraz da biz hamımız camiye olarak bütövlükdə niyə məsələlərə bu qədər gərgin notlarla və fərqli yerdən yanaşırıq? Çünki Azərbaycan hakimiyyəti ilə xalqın münasibətləri o qədər pisdir ki, bunu dərinləşdirmək və yaxud da bunu fərqli müstəviyyə çıxarmaq üçün hər fürsətdən istifadə olunmağa çalışır və bəzən burada da obyektivlik təəssüflər keçir. Üç cür məsələlər, üç aspektdən yanaşmaq lazımdır. Hər bir hakimiyyət də, hər bir iqtidar da üç məsələdə həmişə balansı düzgün qoymağı bacarmalıdır. Dövlət maraqları nədir, cəmiyyət maraqları nədir, hakimiyyət maraqları nədir? Və müxalifət də müxalifət həmişə ittiham edir ki, Azərbaycan hakimiyyəti heç vaxt dövlətin maraqlarını öndə tutmayıb. Yəni siz ya sizin də olduğunuz bizim də bunda ittiham edir Azərbaycan hakimiyyəti. Hə, bizim də vəzifəmiz, müxalifət olaraq vəzifəmiz budur ki, biz məsələlərə elə fərqli yerdən yanaşaq ki, seçicini bu iqtidardan uzaqlaşdıraq, əgər o seçici varsa. Seçici bu iqtidarın arxasından qaçsın. Onsuz da problemli olan seçici müxalifətin yanına daha çox gəlsin və hakimiyyətin dəyişməsi üçün obyektiv mühit yaransın. Bu normal bir şeydir. Hə, hakimiyyətlər səhv etməməlidir. Hakimiyyətlər səhv edəndə rəqiblər ondan bu və ya digər şəkildə istifadə edirlər. Biz sadəcə olaraq bir situasiyanı qarışdırdıq. Biz demokratik və yaxud da milli problemləri olmayan ölkə səviyyəsində deyirik. Tutaq ki, Almaniyanın və yaxud da Hollandiyanın və yaxud da Böyük Britaniyanın və yaxud da Amerika Birləşmiş Ştatlarının milli problem deyilən, dövlət probleminin içərisində milli problem deyilən problemi yoxdur. Nədir bu milli problem? Azərbaycan hakimiyyət içərisində milli problem var. Bu milli problem Ermənistan-Azərbaycan müharibəsidir və 88-ci ildən başlayan problem uzun illərdir ki, bu və ya digər şəkildə iqtidarları təhdid edir, iqtidarların yola salınmasına, daxildə vəziyyəti gərginləşdirməyə xidmət edir və mütəmadi maraqlar dəyişir. Ya bizim maraqlarımıza zərbə vurulur bu müharibədə, ya bizdən rəqib olan və yaxud da düşmən olan Ermənistan tərəfinin maraqlarına zərbə vurulur. Belə olan təqdirdə biz qızıl ortanı müəyyənləşdirməyi düzgün bacarmalıyıq. Müxalifət də olaraq, cəmiyyət də olaraq, iqtidar da olaraq. İqtidar da bilməlidir ki, o sərhəddən o tərəfə cəmiyyət və dövlət problemləri məsələsi var. Müxalifət də bilməlidir, bütövlükdə cəmiyyət də bilməlidir. Çox təəssüflər olsun ki, ilk növbədə bunu iqtidar pozur. Bu qızıl orta məsələsini yaratmaqda iqtidarın çox böyük suçları var. İqtidar da hər zaman milli problemlərini hətta bilə-bilə ki, torpağı Ermənistan işğal edib, bilə-bilə ki, Azərbaycan torpaqlarının işğalında bilavasitə Rusiya Ermənistan günahkardır. Bəzən daxili qüvvələr ittiham olunub, daxili qüvvələrin torpaq satması ilə bağlı mövqe ifadə olunub. Mən dəfələrlə qeyd etmişəm ki, Azərbaycanda torpağı satan kimsə olmayıb. Azərbaycanda vəzifəsini, məsuliyyətini yerinə yetirə bilməyən məmurlar olub. İstəyir prezident olsun, istəyir baş nazir olsun, istəyir ali baş komandan, istəyir müdafiə naziri və s. Lakin heç kim torpaq satmayıb. Heç kim düşməndən gedib, alış-verişə gedib, düşməndən ticarət əlaqələrinə girib, maraqlar bu və ya digər maraqlar naminə torpaq verməyib. Sadəcə olaraq məsuliyyətsizliyi ediblər, səriştəsizliyi ediblər, bacarmayıblar və s. Hə, təbii ki, bunlar Azərbaycan Cinayət Məcəlləsi ilə hüquqi məsuliyyət yaradır. Bu məsələnin ayrı tərəfidir. Lakin torpaq satmaq və s. bütün bunlar olmayıb. Bizim torpaqlarımızı işğal edən Ermənistan və Rusiyadır. Biz burada qızıl uzun illərdir müəyyən edə bilmirik. Hakimiyyətlər müəyyən edə bilmədiklərinə görə, müxalifət də müəyyən edə bilmir, cəmiyyət də. Və ona görə də o qızıl orta, milli problemlərdə qızıl orta olmadığına görə, dövlət marağı cəmiyyət, cəmiyyət marağı iqtidar marağına qarışıb və çox ciddi bir konglomerat yaranıb, bunun da içərisində heç kim başı çıxara bilmir. Və qaydasız döyüş gedir. Kim hardan istəyir, harda yanlış bir yanlış oldu, istər müxalifətin, istər iqtidarın, cəmiyyətin, harda kiçicik bir yanlışı və yaxud da səhv oldu, dərhal hamı oradan vurmağa çalışır. Bu olar mı, olmaz mı?
mümkündür mü? Değerler imkan verir mi, imkan vermir mi? Bu meselelerin hiçbiri nezere alınmır. Təəssüf ki, bu sahədə nizam pozulub. Və bu nizamın pozulmasının, yenə deyirəm, birinci səbəbkarı iqtidardır. Hörmətli izləyicilər, xahiş edirəm canlı yayımı bəyənin ki, daha çox insan izləsin. Suallarınız varsa, suallarınızı yazın. İqbal bəy, Rusiyada polisin Azərbaycan vətəndaşını öldürmə kadrlarına hər halda baxmışsınız. Bundan xəbərdarsınız. Və Azərbaycan tərəfindən, xüsusilə səfirlikdən bir səs yoxdur. Azərbaycan vətəndaşlarının bir etirazı var ki, niyə Azərbaycan səfirliyi Polad Bülbüloğlu bir hərəkətə keçmir? Mən bunun səbəbini əslində sizdən soruşmaq istəyirəm. Rusiyadakı Azərbaycanlılar həmişə şikayətçidirlər Azərbaycan səfirliyindən. Belə məsələlərdə niyə Azərbaycan səfirliyi, xüsusilə səfirimiz Polad Bülbüloğlu bir reaksiya vermir? Polis kameralar gözü önündə Azərbaycanlını orada qətlə yetirir. Düzdür, polisə cinayət işi açılıb. Amma səfirlik bir reaksiya yoxdur. Bir çox ölkələrdə bu vəziyyət belədir. Niyə Azərbaycan səfirlikləri öz vətəndaşlarına sahib çıxa bilmirlər və yaxud da çıxmaq istəmirlər? Əvvəla onu qeyd edeyim ki, bu iqtidarın diplomatiya və xarici siyasət sahəsində buraxdığı uzun illərin qüsurudur. O qədər müti və qulu öyrədilib ki, hər kəs, heç bir səfir, heç bir diplomatik korpusun nümayəndəsi Azərbaycanın mərkəzi hakimiyyətinin, yəni Xarici İşlər Nazirliyi və yaxud da Prezident Administrasiyasının hər hansı bir göstərişi olmadan baş verən hadisələrdə görevini və vəzifəsini yerinə yetirməyə özünü məsul hesab etmir. Hesab edir ki, bunlar diplomat kimi Bakıdan gələn hər hansı bir tapşırıq olmadan müstəqil hərəkət edə bilməzlər. Birinci səbəbi budur. Bu da onun göstəricisidir ki, hakimiyyət avtoritardır. Hakimiyyət hər kəsə, hər bir məmura öz görevini yerinə yetirməyə icazə vermir. Mərkəzləşdirilmiş qaydada vahid komanda tipində deyil də vahid əl tipində mövqe gözləyir. Bir ağızdan nə çıxacaqsa, ham onu yerinə yetirməyə çalışır. İkinci məsələ, Azərbaycan diplomatiyası çox təəssüf ki, böyük uzun illər faciəsidir. Bu Azərbaycan diplomatiyası əslində cərimə batalyonuydu. Azərbaycanda vəzifədən kim vurulurdu? Onlar diplomat təyin olunurdu. Nazir olaraq vurulurdu, diplomat gedirdi. Məmur başqa sahədə prezident administrasiyasından vurulurdu. Nə bilim, nazir müavini olaraq vurulurdu. Deputat olaraq vurulurdu. Bunlar sanki ölkədən uzaqlaşdırılmaq üçün, ölkədə hər hansı bir problemin içərisinə girməmək və yaxud da hakimiyyətlə qarşı durmaya getməmək üçün bunlar diplomat göndərilirdilər, səfir göndərilirdilər. Bu da ən yanlış siyasətdir. Ən səhv olan addım idi. Yeri gəlmişkən onu qeyd edeyim ki, Sovet ənənəsindən qalmış bir nəticədə həm də Elmlər Akademiyasına aiddir. Azərbaycanda kim vəzifəsindən vurulur? Ya Elmlər Akademiyasına, ya da Xarici İşlər Nazirliyinin, xüsusilə xarici ölkədəki səfirliklərinə, diplomatik korpuslarına göndərilir. Bu da nəticə etibarilə diqqət etsəniz, xüsusilə post-sovet ölkələrində, əvvəl bu Avropa ölkələrinə də aid idi, o cümlədən Ərəb ölkələrinə, yaxın şərq ölkələrinə də aid idi. İndi yavaş-yavaş o tendensiya dəyişir. Niyə dəyişir? Çünki vəzifələrdən çıxanların artıq böyük əksəriyyətində də cinayət işi qaldırılır, onların diplomat getmək şansları tükənir. Amma əvvəl ilə kim çıxırdı? Hamısı səfir gedirdi. Özbəkistanda olub bizim səfirimiz, Belarusiyada olub bizim səfirimiz, Ukraynada olub, Rusiyada olub, Bosniya Hersegovinada olub, Macaristanda olub, Yunanistanda olub. Hamısında bu şəkildədir. Və bu onun göstəricisidir ki, Azərbaycan hakimiyyəti diplomatiyanın gücünü, səfirliyin işləmə imkanlarını, səfirliyin bir ölkə daxilində apara biləcəyi işin miqyasını hələ düzgün dərk etmir. Hələ düzgün qəbul edə bilməyib ki, bir ölkədə diplomatik korpus nədən ötürüdür və o necə işləyə bilər. Burdan hakimiyyətdən vurulmuş, əslində hakimiyyətdən narazı olan adamların könlünü almaq üçün onları bir ölkəyə səfir göndərdilər. Diqqət etsəniz, bu səfirlikdə işləyənlərin böyük əksəriyyəti, diplomatik korpusda çalışanların böyük əksəriyyəti 10 illərlə hətta həmin ölkələrdə qalır. Və ən başlıcası, bütün diplomatik normalara və qayda qanunlarının hamısına zidd olaraq həmin ölkələrdə biznes şəbəkəsinə qoşulurlar. İqtisadi maraqlar baxımından həmin ölkələrdən asılı olurlar və əslində iqtisadi maraqlarını qorumaq baxımından Azərbaycanın da deyil, olduqları ölkənin mənafeyini müdafiə etməyə daha çox meyilli olurlar. Çünki pullar oradan gəlir, biznesləri orada formalaşır və s. və s. Azərbaycan hökuməti nəhayətdə bu siyasətini dəyişməlidir. Və bu siyasətini dəyişəcəyi təqdirdə yerdə hər bir məsələyə ciddi şəkildə reaksiya olacaq.
Dikkat edirsiniz, təkcə diplomatik korpus deyil ki. Azərbaycanda hansı hadisə baş verməyindən asılı olmayaraq, miqyasından, böyüklüyündən, kiçikliyindən, ictimai əhəmiyyətindən, siyasi əhəmiyyətindən asılı olmayaraq, ta mərkəzləşdirilmiş qaydada prezident administrasiyasından direktiv gəlməyənə qədər heç bir məmur o məsələ barədə mövqe ifadə etmir. Yəni, səfirə çox üzr istəyirəm, İqbal bəy. Bu bir cinayət əməlidir. Azərbaycanlını bir polis qətlə yetirir. Yəni, böyük bir siyasi məsələ də deyil hökumət dövlətlər arası. Ki buna səfir Bakıdan icazə gəlsin və rəy bildirsin, nəsə eləsin. Bəzən Azərbaycan, Azərbaycanda bir məsələyə belə səfirliyə müraciət edir azərbaycanlılar. Ona belə Rusiya səfirliyinə, xüsusilə burada mən baxıram, şəhərlərdə də yazırlar. Rusiya səfirliyi, Rusiyadakı səfirlikdən hər kəs narazıdır. Yəni qərbdəki düzdür, diaspora məsələləri var, amma xüsusilə Rusiya səfirliyi çox önə gəlir. Bunun bir önəmi orada azərbaycanlıların çox olmasıdır mı, yoxsa həqiqətən mi dərəbəyli ən pik səviyyədədir orada? Yox. Rusiya o qədər regiona, Azərbaycana və siyasətin özünə o qədər qaba, o qədər kobud yanaşır ki və istənilən metodla xüsusilə post-sovet ölkələrini cəzalandırmaq imkanına malikdir ki, orada baş verən hər hansı bir hadisəyə ölkənin maraqlarını müdafiə etmək kontekstindən belə açıq şəkildə heç bir diplomat, səfir, hətta ölkə siyasətini yürüdənlər belə reaksiya verə bilmirlər. Daim çalışırlar ki, bu konfliktlər olmasın və yaxud da Rusiyanı Azərbaycanın üzərinə çəkməsin, Rusiyanın zərbələrindən Azərbaycanı yayındırsınlar deyə. Bu məsələlərdə həmişə Rusiyaya güzəşli və yaxud da suskun mövqe nümayiş etdirirlər. Bu təbii ki, Azərbaycan hakimiyyətinin də bu istiqamətdə yanlış siyasətinin, həm də çəkingən siyasətinin, Rusiyadan xüsusilə çəkingən siyasətinin nəticəsidir. Amma yeri gəlmişkən qeyd edirik, niyə müdaxilə etmir? Müdaxilə edib də mövqe ifadə edəndə Azərbaycan tərəfi bu məsələ ilə bağlı nota verməlidir. Bilirsiniz ki, diplomatik qaydalara uyğun olaraq dərhal səfir öz etirazını Xarici İşlər Nazirliyinə, həmin ölkənin Xarici İşlər Nazirinə bildirməli və Xarici İşlər Nazirindən bu hadisə ilə bağlı cavabdehlərin cinayət məsuliyyətinə cəlb olunması və hüquqlarının qorunması istiqamətində qanuna müvafiq addımlar atılmasını tələb etməlidir. Sadəcə Rusiya çevrə dövlətləri ilə və xüsusilə elə davranıb ki, indiyə qədər postsovet ölkələrindən heç biri Rusiyadan qopmayanlar nəzərdə tutur. Tutaq ki, Gürcüstanda vaxtı ilə belə idi, Ukraynada belə idi, çəkingən siyasət idi, indi fərqli mövqeyə gəldilər. Heç biri Rusiya ilə hətta beynəlxalq aləmin qəbul etdiyi diplomatik dildə belə danışmağı özlərinə rəva bilməyiblər, çünki ölkəsi üçün Rusiyanın bu addımları dərhal təhlükə törədə bilir. Rusiya sıradan bir qüvvə deyil çevrə dövlətlər üçün. Rusiyanın çox təəssüflər olsun ki, qərb ölkələri də bugün durdura bilmir. Rusiya imperialist, Rusiya təcavüzkar, Rusiya region dövlətlərini daim təhlükədə saxlayan bir ölkə imicini alıb artıq. Bilirsiniz, Ukraynanın torpaqlarını işğal edir, Kırımı əlindən alır, Lugansk, Donetski işğal edir, Belarusiyada xalqın etirazlarına rəğmən Lukashenkanın gedir yanında dayanır və xalqı heçə sayır. Moldovada Pridnestrovyanın ərazisini, yəni Dnestriyana ərazisini öz işğalında saxlayır. Gürcüstanda Abxaziya və Cənubi Osetiya bugün faktik olaraq Rusiyanın işğalındadır. Ermənistanda qoşunu saxlanılır. Azərbaycanda artıq sülh məramlıları var və Azərbaycanda bu siyasətdə hansı yolu tutmağından asılı olmayaraq... Sülh məramlı mı yoxsa işğal mı? Gəlin belə danışaq. Adını rəsmi hüquqa uyğun danışırıq sülh məramlı. Mənə görə Rusiya... Moldovada da sülh məramlıdır. Baxın, Moldovadakı sülhməramlı missiyasını dəyişdi. Osetiya və Abxaziyada olan sülhməramlı da missiyasını dəyişdi. Bəlli bir vaxta qədər, 2008-ci ilə qədər sülhməramlı missiyasını yerinə yetirirdilər. O cümlədən Pridnestrovyada dəyişdi. Ölkələr öz müstəqilliklərini və ərazi bütövlüklərini tələb edəndən sonra işğal formasına keçdi və bunu rəsmən öz qoşunlarını burada yerli əhalinin xahişi ilə saxladığını bəyan etdi və heç kim o mandatı ona verməyib. Hələlik 5 il müddətində Azərbaycan tərəfinin mandatı var. Sabah Azərbaycan Rusiyadan tələb etsə ki, artıq ərazimdən çıx. Mən əminəm ki, Rusiya birinci mərhələ üçün dünyada proseslər bu şəkildə davam edəcəyi təqdirdə
çıkmayacak ve orada öz koşunlarını yerleştirmeyin geri kanunu yollarını arayacak. Bu bir məna oldu. Mənə görə Rusya yani harada varsa da işgal çevriləcək. Rəsmi işgal. Çevriləcək bir mənalı. Rusya bu şəkildə çevrə dövlətlərindən davrandıqca Rusya işgalçıya çevrilir. Rusya işgalçı olur və Dağlıq Qarabağda baş verən proseslər forumunda da Rusiyanın işgalçıya çevrilməyəcəyinə kimsə təminat verə bilməz. Heç kim təminat verə bilməz. Proseslər Rusiyanın maraqlarına zid getdiyi təqdirdə Rusiya ora yerləşdirdiyi qoşunu işgalçıya çevirir. Ki onun da əslində məqsədi həm də Azərbaycan torpaqlarına yerləşməkdə məqsədi gələcəkdə bu əraziləri öz nəzarətində saxlamaq, şunlarını çevrə dövlətlərində yerləşdirmək. Bunun məqsədi də buydu. Rusiyanın başqa məqsədi yox idi əslində. Olmayıb da. O cümlədən Orta Asiya Cumhuriyyətlərində tamamilə Qazaxıstanda, Özbəkistanda, Türkmənistan, Tacikistan, Qırğızistanda da eyni vəziyyət. Ona görə də bu məsələdə hətta Rusiya diplomatik normaları və etiket qaydalarını yerinə yetirmədiyinə görə bəzən Azərbaycan iqtidarını da yerinə düşünməli olursan ki, acaba bəyanat sərt olsa, səfir nota versən və s. olsa, 15-inə qədər Azərbaycanda təxminən 130 minə yaxın Azərbaycanlının Rusiyadan çıxarılması ilə bağlı bir sürə müəyyən edib, vaxt müəyyən edib. O Azərbaycanlılarla necə davranacaqlar? Rusiyaya bizim gücümüz çatacaq mı ki, deyək ki, bizim Azərbaycanlıları öldürmə? Əgər bu Rusiya 16 milyon əhali yaşayan Ukraynanın Lugansk, Donetsk Respublikaları adını qoyub da torpağını işgal edirsə, Kırım əlindən alırsa, Abxaziyanı alırsa, Asetiyanı alırsa, qoşunla gecə ilə Azərbaycan sərhədlərini keçib də, baxmayaraq ki, Azərbaycan razılıq verib, Azərbaycanın razılığı verib-verməməyi nəyisə dəyişmirdi. Rus qoşunları o qədər hazır vəziyyətdə idi ki, imzalanan an, müqavilə imzalanan an Azərbaycan sərhədlərini keçdilər. Azərbaycan sərhədini keçməyə hazır olan bir qüvvəni, Amerika Birləşmiş Ştatları, NATO qüvvələri, bütövlükdə Avropa durdura bilmirsə, maraqlar toqquşursa və hər kəsə diş qıcıyırsa Rusiya, Putin, hətta bizim torpaqlara kimsə əl uzadarsa, dişini qırarıq deyirsə, çox rahatca və o cümlədən postsovet ölkələrinin hamısına ərazi iddiası ilə çıxış edirsə ki, sizin heç birinizin əraziniz yox idi və bu ərazilərin hamısı bizim ərazilərdir, bizdən gedəndə qopartmışsınız və s. və s. kimi sərsən bəyanatlar verirsə, bütün bunların hamısının müqabilində əcaba dünyanın durdura bilmədiyi Rusiyanı kiçici xırda həm də maraqları Rusiyanın maraqlarına daha yaxın olan, dəyərləri Rusiyanın dəyərlərinə yaxın olan idarə etmə dəyərləri bu respublikalar bu addımı əcaba atarlar mı? Ona görə də burada səfirlərdən çox, daha çox sistemin və idarə etmənin bütövlükdə mahiyyəti budur. Azərbaycan yolunu seçməlidir nəhayətdə. Azərbaycan demokratikləşməyə doğru gedəcək mi? Azərbaycan qərb dəyərlərini, idarə etmə dəyərlərini, insanlara hörməti, insan haqlarını, konstitusiyon normaların yerinə yetirilməsini, demokratik seçki keçirməsi prinsiplərini, şəffaflığı, korrupsiya və rüşvət qorxusuz bir cəmiyyət, azad məhkəmə, hakimiyyətin bölünmə prinsipini yerinə yetirən bir dövlətə çevriləcək mi? Bu yolu Azərbaycan seçəcək mi, seçməyəcək mi? Və seçməyəcəyi təqdirdə vəziyyət bu şəkildə davam edəcək. Çox təəssüflər olsun ki, seçici də, vətəndaş da bu məsələlərdə... Seçməyəcəyi təqdirdə, siz dediniz, üzr istəyirəm, Rusiyadan artıq yüksək vəzifəli şəxslərdən, bunların sırasında deputatlar, Kremlin qeyri-rəsmi sözçüləri artıq Azərbaycan-Avrasiya ittifaqına qoşulmalıdır fikirləri gəlir. Heç bir problem qalmayıb, Qarabağ deyirdilər, Qarabağ da həll olundu. Belə təqdim edilir. Azərbaycan-Avrasiya ittifaqına qoşulmalıdır. Azərbaycanın özündə də bəziləri bu fikirdədir. Ən azından sosial mediada biz bunu görürük ki, Avrasiya ittifaqı bizə geniş iqtisadi imkanlar vəd verir. Belə fikirlər var. Azərbaycanın qarşısında görünən odur ki, arxa pərdədə bir seçim var. Azərbaycan Avrasiya ittifaqına qoşulmalıdır və Rusiyadan da artıq tələblər artır. Sizcə, İqbal bəy, Azərbaycan tərəfi xüsusilə ölkənin birinci şəxsi, hal-hazır ki, siyasəti müəyyən edən İlham Əliyev, bu mənada hansı addım atacaq? Mən istəyirəm elə eyni anda izləyicilərə də sual verim. Hörmətli izləyicilər, Azərbaycanın, Rusiyanın hegemon olduğu Avrasiya İttifaqına, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qoşulması Azərbaycana xeyir mi, yoxsa pislik mi vəd verir? Xahiş edirəm, fikirlərinizi bildirin, fikirlərinizi də ekranda
göstereceğiz ama yayımı da beğenin ki daha çok insan izlesin. Buyurun İqbal Bey. Evvel onu qeyd edeyim ki Azerbaycan'ın bugün Avrasya İttifakına daxil olması için hukuki bariyer var. Azerbaycan'ın Avrasya İttifakına daxil olabilmez. Niye? Ona göre ki Azerbaycan hərəkatının üzvüdür ve koşulmama hərəkatının üzvü olduğuna göre de üzerine hukuki ötelik götürüp ki her hansı bir birlikte temsil olunmayacak. Evvela bu var. Ve Azerbaycan hükümeti aslında bu meselelerde biraz da manevr ederek getirip meseleleri bu yere çıkarıp ve bilirsiniz ki Azerbaycan koşulmama hərəkatına sədirliği edir indiki mərhələdə. Ve Azerbaycan'ın koşulmama hərəkatından çıkması, Dağlıq Qarabağ 4 günlük savaş döneminde koşulmama hərəkatının Birleşmiş Milletler Təşkilatındaki mövqeyi, Azerbaycan'ın koşulmama hərəkatının vasitəsilən Birleşmiş Milletler Təşkilatının qeyri-daimi üzv ölkələrinin adından sədr seçilməsi vs. bu tipli məsələlərdə Azerbaycan koşulmama hərəkatından büyük dəstək alıb və dəstək aldığına görə də koşulmama hərəkatından çıxmağı hesab etmirəm ki, o kadar da məntiqi görünsün. Eğer koşulmama hərəkatından çıxmayacaqsa, Avrasiya İttifaqına üzv olmaq məsələsi də xəyal olarak kalacak və Rusiyanın istəyi olarak kalacak. Azerbaycan bu məsələdə ciddi addım atmayacak. Bu günlərdə Lavrov'un bir müsahibəsində bir məqam xüsusilə diqqət çəkən idi ki, biz Türk Şurası ilə daha sıx əməkdaşlıq etməkdə maraqlıyıq. Bu məsələni çox ciddiyə almaq lazımdır və Rusiyanın nədən bu cür düşündüyünün fərqində olmaq lazımdır. Rusiya faktik olaraq Slavyan müttəfiqlərini və yaxud da Xristiyan müttəfiqlərini həm dini nöqteyi nəzərdən, həm milli nöqteyi nəzərdən faktik olaraq itirir. Diqqət edin, Pribaltika Respublikalarını itirib çevrədə sərhəd olan dövlətlər. Pribaltika Respublikalarını itirib, Ukraynanı itirib. Belarusiyada artıq hakimiyyət Rusiyanın yanında olsa da xalq Rusiyanın yanında deyil. Gürcistan itirib. Ermənistan itirmək mərhələsində. Azərbaycanda nə qədər Rusiyaya münasibət iki tərəfli olsa da və yaxud da tərəddüdlü mövqələr olsa da Türkiyədən önə keçə bilmir Rusiya heç vaxt münasibətlər sistemində. Azərbaycanlının harda yaşamasından asılı olmayaraq Türkiyə Rusiyadan ən azı bir neçə addım irəlidədir Azərbaycanla münasibətlər sistemində. Yəni Azərbaycanın təbii seçimi var. Hətta İsrail belə seçimdə, Pakistan belə Rusiyadan qat-qat öndədir. Növbəti mərhələdə onunla ən böyük sərhədi olan Qazaxıstan, Türk Cumhuriyyətidir. Monqolistan Türk Birliyinin, Türk Şurasının ən yaxın üzvlərindən və özünü də son dövrlərdə, Macarlar kimi son dövrlərdə tanıyan türklərdəndir və bu istiqamətdə böyük tövbə verilir. O cümlədən Çinlə münasibətlər sistemində Rusiya o qədər də, baxmayaraq ki, dünyada bəzən birgə çıxış edirlər maraqları baxımından, amma iqtisadi və siyasi maraqlar baxımından Çinlə Rusiyanın mövqələri bir-birindən ziddiyyət təşkil edir və bunu Rusiya ən yaxşı bilir ki, əgər onun torpaqları ilə bağlı hər hansı bir təhlükə yaransa, ən böyük payı Çin götürə bilər. Və özü də heç kimsiz adam baxımından götürə bilər. Sadəcə Sibirin içərilərinə doğru irəliyər də və torpaqlar işğal olun. Yaponiya ilə münasibətlər Kuril adalarından doğru həm də baş verən hadisələr istəyir, 2-ci dünya müharibəsi istəyir, 1904-6-cı il Yapon müharibəsi və s. bütün dönəmlərdə və nəticə itibarilə Kuril adalarının işğalı və Yaponiyanın bugün də Kuril adalarının tələb etməsi münasibətlər sistemində gərginlik yaradır. Daxilə keçəndə isə Rusiya üçün potensial rəqib olan Şimali Qafqaz xalqları var. Ki nə qədər xoş münasibətdə və yaxud da federativ əsaslarda Rusiya ilə yaşasalar da burada çox ciddi problemlər var. Çeçenlərlə problemlər var, İnguşlarla problemlər var, Avarlarla var, Qaraçay Çerkeslərlə var, Kumıqlarla var və s. və s. hamıyla. Bu Şimali Qafqaz xalqlarının da Türkiyəyə münasibətdə Rusiyadan bir köynə yaxındırlar, ən az özlərinə daha da olma bilirlər. Həm də din faktoru da var burada. O cümlədə içərilərə doğru getdik. Başqırt var, Tuva var, Xakas var, Saxa var, Tatarlar var və saymadığım digər türk dilli xalqlar var. Rusiya başa düşür ki,
Türkiye ve Türkiye'nin de üzerinden Azerbaycan'la münasebetler sistemi keskinleşirse, formalaşabilecek, hatta bugün nominal olarak formalaşıbsa da, gelecekte formalaşabilecek Türk birliği vahid mövqeden çıxış edə bilər ve Rusya'nın içerilerine doğru da problemler sıçraya bilər. Ona göre de Rusya çok çalışır ki, Azerbaycan ve Türkiye üzerinden hususuyla. Bu devletlerle biraz daha farklı mövqeden çıxış etsin. Evveler yer, onun için. Hatta istediği dağlamda bile. Rusya, Ukrayna, Rusya birliği, Slavyan birliği var idisə ve her şeyler onun üzerinde cereyan edilsin. Bütün siyasi prosesler onun üzerinde cereyan edilsin. Bugün artık o üzerinden cereyan edilir. Dikkat edirsiniz. Kollektiv təhlükəsizlik müqaviləsində Rusya Azərbaycanla bağlı istəsə belə hər hansı bir layihəni keçirə bilməz. Çünkü Qazaxıstan var. Çok büyük de nüfuza malikdir. Aslında Paşinyan da bunu dilə gətirir bəzən. Bu son dövrdə. Və Rusya bütün bunların hamısını nəzərə alaraq fərqli yerdən proseslərə girməyə çalışır. Bu mərhələlərdə diplomatiyanın gücü onda olur ki, səbrlə prosesləri izləyə biləsən, səbrlə prosesləri apara biləsən. Ümid partiyası təəssüf edir ki, Azərbaycan hakimiyyəti bu istiqamətdə çevik siyaset yürüdə bilmir və prosesləri tam şəkildə masanın üzərinə yatıra bilmir. Onun üçün səhnə aydın deyil. Cənubi Qafqazdan Rusiya nə istəyir, Türk birliyindən nə istəyir. Çox təəssüf ki, bu məsələlərdə hakimiyyət üçün hələ də proseslər tam aydın deyil. Mən əminəm ki, bu etapda Ümid Partiyası hakimiyyətdə olmuş olsaydı, bu istiqamətdə Azərbaycan daha çox fayda götürə bilərdi. Azərbaycan daha çox bu istiqamətdə uğurlar əldə edə bilərdi. İstər həll olunmamış hələ tam şəkildə Ermənistan-Azərbaycan münaqişəsində, istərsə də Rusiya-Azərbaycan münasibətlərində və Türkiyə üzərindən məsələlərlə. Ona görə də biz bəzən hakimiyyətdən narazılığımız çox yüksək səviyyədə olduğuna görə, vətəndaşın çörək problemi olduğuna görə, sosial, mən çox bəsit ifadə edirəm, çörək problemi olduğuna görə, yəni sosial cəhətdən təminatlı olmadığına görə, güvənli olmadığına görə, çoxsaylı problemlər ona əzdiyinə görə, hüquq pozmalar, azad məhkəmənin olmaması, korrupsiya, rüşvət, xorluq və s. saymadığımız insan haqlarının qorunmaması, söz mətbuat azadlığının olmaması və s. bütün bunlar hamısı insanları hər kiçicik bir şeydə belə çox böyük bir xətt qoymağa və o istiqamətdə hakimiyyəti vurmağa çalışır. Çox təəssüf ki, hakimiyyətə dəyən zərbələrin böyük bir qismi də bəzən dövlətin maraqlarına dəyir, dövlətin. Bu arada dəyərli izləyicilər, Suraxanı rayon məhkəməsinin hakimi öz həyat yoldaşını öldürüb, bu haqda baş prokurorluq məlumat yayıb və baş prokurorluğun məlumatına görə qəsdən adam öldürmə maddəsinə cinayət işi açılıb və bu hakim həbs olunub. Hadisə dünən Sabunçu rayon ərazisində baş verib. Suraxanı rayon məhkəməsinin hakimi, üzr istəyirəm ifadəmə görə, Sabunçu məhkəməsinin hakimi dedim. İqbal bəy, əhali son cümlənizdə dediniz ki, çörək problemi var. Əhali çörək tapa bilmir. Və əhalinin sosial problemləri pik səviyyədədir. İnsanlar etiraz edir, kimisi sosial mediada etiraz edir. Bəzən xaricdə olan bloggerlərin çağırdığı mitingə 4-5 nəfər məsəl üçün gəlir, orada indi gücü çatdığı qədər etiraz edir. Ən son həmin çağırış mitingində bir xanımın danışığı vardı, polisin onlara qarşı şiddət məsələsi vardı. Və bütün gözlər yönəlir Azərbaycan müxalifətinə. Azərbaycan müxalifəti bir sosial problemlərin həll olunmasına görə bir çara tapa bilmir. Yəni, hökumətə təzyiq edə bilmirsiniz. Etiraf, hər halda bunu etiraf edəcəksiniz ki, siz ya əhalini inandıra bilmirsiniz, yəni potensial seçicinizi inandıra bilmirsiniz ki, gəlsinlər meydanlara və ya da hər hansı bir formada öz etirazlarını bildirsinlər. Hətta mən bildiyim qədər son parlament seçkilərində sizin dairənizdə bu son seçkilərin tarixin ən böyük seçici kütləsi var. O da hələ kifayət qədər deyil. İnsanlar acdır, çörək tapa bilmir, problem işsizlik baş alıb gedir. Amma sizlərə də inam yoxdur. Yəni inam nə mənada yoxdur? Seçici gəlmir seçkiyə, seçki olanda seçkiyə gəlmir, miting olanda mitingə gəlmir. Biganə qalıb kənarda.
Siz mi inandıra bilmirsiniz onları və yaxud da sizə qarşı bu inamsızlıq nədən qaynaqlanır? Niyə əhalinin sosial problemlərinə görə hakimiyyətə daha güclü təzyiq edə bilmirsiniz? Mən siz deyəndə təkcə Ümid Partiyasını nəzərdə tuturum. Başa düşdüm. Aha, buyurun. Məsələlərin mahiyyətinə biraz uzaq yerdən baxmaq lazımdır. Əvvəla Azərbaycan müxalifətinə Azərbaycan seçicisi inanıb. Tarixin müxtəlif dönəmlərində və müxalifətin də yanında olub. Təəssüflər olsun ki, nəticəsizlik sindromu seçicidə bir ümumsizlik yaradır. Məsələn, gəlin analoji olaraq müqayisə edək. 2003-cü ildə oktyabr ayının 15-də Azərbaycanda prezident seçkiləri keçirildi. Xalq etiraza qalxdı, nəticə bizim xeyrimiz olmadı. Noyabr ayının 2-də Gürcüstanda parlament seçkiləri keçirildi. Gürcüstanda nəticələr dəyişdi və bugün Gürcüstan məhz həmin o dəyişikliyin nəticəsi olaraq üzü qərbə ağır, çətin də olsa bir yol gedir. Bəzən təəssüflə qeyd edeyim ki, Gürcüstan bu yolu gedir deyəndə Abxaziya və Asetiya məsələsini dərhal gündəliyə gətirirlər ki, Gürcüstan onun hesabına Abxaziya və Asetiyanı da itirdi. Biz Abxaziya və Asetiyanın səviyyəsinə indi gəlib çatmışıq. Bizim vəziyyətimiz Abxaziya və Asetiyanın, yəni Gürcüstanın vəziyyətindən qat-qat ağır idi. 44 günlük savaşa qədər. 44 günlük savaşa qədər bizim Abxaziya yerində idi, yəni Dağlıq Qarabağ. Lakin Dağlıq Qarabağın ətrafını tamamilə itirmişdik. Biz bugün gəlib Dağlıq Qarabağın sərhədlərinə çıxmışıq. Amma Dağlıq Qarabağda yenə də ermənilər yaşayır, yenə də bizə tabi olmurlar. Eynən Abxaziyada kimi. Abxaziyadan kənarda bir addım, yəni münaqişə bölgəsindən bir addım kənarda torpaq işğalı və yaxud da qaçqınlar yoxdur. Hamısı yerində də, Asetiyada da belə. Biz hələ indi gəlib o vəziyyətə çıxmışıq. Bu nəticəsizlik sindromu ciddi təsir etdi və 2003-cü ildə qurama miting olmuşdu. Bunu ağıllı adamlar bilir, izləyicisi. Necə? Yox, elə də deyil. Meydandaydınız. Nə qədər mən sadəcə soruşuram. Nə qədər insan kütləsi vardı? 150 min insan var idi meydanda. Əgər meydanda biz mitingi başlaya bilsəydik, 50 minə qədər insan elə birinci mərhələdə ora toplaşacaq. Ya, yo. Aha, sizin o dağılışmaya, polisin o dağılışmaya... Umumən şəhəri biz monitoring eləyə bilməzdik. Amma meydanda həmin anda azadlıq meydanında ən az 15 min adam var idi. Amma əhali azadlıq meydanında deyildi ki, təkcə polisin kardonundan keçə bilməyənlər, qorxanlar, çəkinənlər, hadisələri görənlər biraz da kənardan izləyirdi. Ümumilikdə götürəndə 50 mindən yuxarı adam Bakının küçələrində idi və məhz bu mitingi, məhz etirazın fonunda küçələrdə idi. Amma qurama, nə bilim, kimsə, yanlışlıqlarımız olub, hamının yanlışlıqları olub bu mitingdə. Təşkilatçılar olaraq bu prosesi aparmalı olaraq, hamımızın yanlışlıqlarımız olub. Tarixə qayıtmaq istəmirəm, irəliyə baxmaq istəyirəm, onu tarixçilər araşdıracaq. Amma məsələnin mahiyyəti nədir? İndiki dönəmdə Azərbaycan müxalifətinin proseslərə yanaşması çox qəribədir, bilirsiniz Azərbaycan. Sual versən ki, demokratiya istəyirsən mi, nə uğrunda mübarizə aparırsan, deyəcək demokratiya uğrunda. Və demokratiya uğrunda mübarizə aparanlar seçki mexanizmi ilə hakimiyyətə gəlməyi qəti şəkildə rədd edirlər, inqilab modeli. 2003-cü ilin varisləri deyilsiniz, yəni mən ümumi nəzərdə tuturam, hal-hazırki müxalifət. Yəni o müxalifətin davamçılarısınız da, yəni elə o qrupada. Yəni nə dəyişdi? Mən heç kimin davamçısı deyiləm. Yox. Yəni siz də hər zaman mən demokratiyanın hal-hazırda həmin dövrün davamçısıdır da. Yəni o dövrdən gəlir. Biz hər zaman demokratiya uğrunda mübarizə aparmışıq. Hər zaman bu cəmiyyət və millət üçün xeyirli nədirsə onun uğrunda mübarizə aparmışıq. 2003-cü gedirdiniz. İndi niyə seçkiyə gedə bilmirsiniz? Hə, indi niyə gedə bilmirik? Çünki indi 2003-cü il və 2005-ci il məğlubiyyətindən sonra məğlubiyyətin məsuliyyətini heç kim üzərinə götürmək istəmir. Qorxurlar.
Cem, bilirsiniz 2003. yılda seçkiye gitmeyen adam yok idi. Herden deyirlər, niye biri gelir, biri yetmir. Cemiyet reyleri bu cür formalaşır. 2003. yılda Etibar Məmmədov da Amib kimi seçkilerdeydi. Lale Şövkət de seçkilerdeydi. Hakim komanda da seçkilerdeydi. Müsavat ve onun etrafında olanlar da seçkilerdeydi. Seçkide olmayanlar yok idi. Hamı seçkideydi. Hamı. Ve hamı seçkide olduğu için seçkini vətəndaş tək çarə kimi bilirdi ve seçkiye adekvat münasibet bəsləyirdi. 2005-ci ildə də buna yaxın proses oldu. Ondan sonra 2008-ci ildə İqbal Ağazadə dedi seçkiyə gedək, prezident seçkilərinə. Müxalifətin böyük qismi dedi ki, getməyək. Nə oldu? Mən oldum xalq düşməni. Məsələ də oldu ki, vəziyyət pisdir. Seçki məcəlləsi dəyişməsə, komissiyalar dəyişməsə, bizim seçkiyə getməyimizin mənası yoxdur. 2010-cu ilin parlament seçkilərində hamı yürüdü seçkiyə. Niyə? Xırda maraqlarla. Böyük demokratiya platformasını hakim platformaya çevirə bilmirik. Çox təəssüflər olsun ki, bugün də. Bugün də demokratiya platformasında da xırda maraqlar namini itirdiniz. Bəli, razıyam. 2003-cü ildə əslində proses olaraq əksər hallarda onun seçkiyə getməyən yox idi. Yəni 3 milyon ən azından seçici vardı. Onun 50 mini, 100 mini meydanda yox idi yəni. Baxın. Əgər siyasi təşkilat, məsələn mən siyasi təşkilat olaraq vəziyyəti düzgün qiymətləndirib prosesə adekvat münasibət bəsləməyəcəmsə və demokratiya üçün nəyin vacib olduğunu düzgün seçə bilməyəcəmsə, demokratiya üçün nəyin vacibin, cəmiyyət üçün nəyin vacib olduğunu seçə bilməyəcəksə vəziyyət pis olacaq. 2003-cü ildə mənim də danışıq apardığım bir kəsim müxalifət nümayəndələrinə qeyd edirdim ki, bəlkə 2003-cü ildə müxalifətin seçimi doğru deyil, bəlkə sizi qane etmir. Ola bilər. Bəlkə biz də yanlış edirik. Lakin bizim bu istiqamətdə vahid mövqedən çıxış etməyimizi şərtləndirən bir camil var idi. Hakimiyyət irsən ötürülməsin. Azərbaycanda demokratiya ənənələri pozulmasın. Necə ki 2003-cü ildən sonra ənənə pozuldu və 2010-cu ildə artıq 9-cu ilin dekabr, fevral ayında, yanvar ayında referendum keçirilərək prezident səlahiyyətləri uzadıldı, iki dəfədən artıq seçilmə imkanı oldu. Bütün bunlar hamısı bizim 2003-cü ildə buraxdığımız səhvlərin nəticəsi. Bilirsinizmi? İnsanlar o dövrdə doğru yanaşmalı idilər ki, biz əslində demokratiya uğrunda mübarizə aparırıq, adamlar uğrunda mübarizə aparmırıq, kim qalib gələcək, kim qalib gəlməyəcək, yox. Bugün də təəssüflər olsun ki, mübarizə fərdlərin uğrunda gedir. Parlament seçkilərinə niyə rahatça çox adam qatıla bilir? Prezident seçkilərinə nəzərən. Çünki orada həm də fərdi maraqlar var, bir-bir maraqlar var. O maraqlarda deyir, bəlkə mənim də naxışım gətirdi. Bilirsinizmi? Amma prezident seçkilərində bu məsələnin məsuliyyətini bütövlükdə götürmək istəmirlər. Bayaq onu qeyd edirdim ki, biz əslində demokratiya platformasının nə olduğunu qəbul etməliyik. Demokratiya platforması çox asan mübarizə yox. Ya demokratiyadan imtina edəcəksən, deyəcəksən ki, bu hakimiyyət avtoritardır, seçkiləri pozur və mən yalnız inqilab edəcəm, xalq inqilaba hazırlayır. Ya da demokrat adını da qoyub da, mən demokratam deyib də, bütün gücünü fokuslaşdıracaqsan seçkiyə. Ümid Partiyası olaraq biz inqilab yolu ilə dəyişikliklərin tərəfdarı deyilik. Heç kim Saakaşvilini, heç kim Yushinkanı, heç kim hətta Ermənistanda Paşinyanı və s. inqilab vasitəsinin hakimiyyətə gəlmiş nümayəndələr hesab etməsinlər. O inqilab deyildi. O, saxtalaşdırılmış seçkidən sonra etiraz edib hakimiyyəti geri oturdan qüvvələrdir. İnqilab fərqli bir şeylər. Baxın, 21 gün, 20 gün Saakaşvili mübarizə apardı, 19 gün. 2 noyabrdan 21 noyabra qədər. Hər gün mitinglər keçirdi, təzyiq etdilər. Uzaqlaşdırdılar. Ukraynada Yushinka. Ardınca Poroshenko. Ermənistanda Sarkisyan hakimiyyəti zəbt etmək istəyirdi. Paşinyan. Və s. və s. Yəni, bu inqilabla o inqilabın fərqləri bəzən deyirlər, siyasi ədəbiyyatda istifadə edirlər, rəngli inqilablar. Məsələn, Misir inqilablarına heç kim Yəməndə, Misirdə baş verənlərə heç kim rəngli inqilab demir.
ve hazırki ülke başçısının ve hakimiyetinin düşman gözüyle baktığı inqilablar. Hatta biz Ukrayna sahasında ama onlar renkli inqilablar idi. Çünkü saxtalaşdırılmış seçkinin nəticəsində səslərini koruyan millet idi. Ümit Partiyası inqilab tərəfdarı deyil. Biz istəyirik ki seçkiyə gedək. Biz istəyirik ki seçkidə milletin seçdiyi adamlar otursun və millet bu istiqamətdə səsimizi uğurlayacaqlarsa bizim yanımıza dayansın. Azər Kazımzadə Azərbaycan həqiqətlərini, Azərbaycanda baş verən problemləri dünya ictimaiyyətində çatdırır. Yeri düşəndə xaricilərlə də görüşürsünüz, doğru mu? Mövqeyinizi, Azərbaycanın mövqeyini orada da ifadə edirsiniz. Azərbaycandakı problemlərdən danışırsınız. Doğru mu? Ben çoxlu aksiyalara, tədbirlərə qatılırıq orada. İndi korona dövrüdür, olmur ama normal. Aysa. Fikrim başqadır. Məsələn, 2020-ci ilin 9 fevral seçkilərində Azər Kazımzadə da obyektiv bir adam kimi etiraf eləyər ki, 35 sayılı Xətai 3-cü seçki dairəsində keçirilən seçki kimi 125 dairənin heç birində seçki keçirilmədi. Heç bir dairədə. İzləyici kimi, yəni bir jurnalist baxışı olaraq, ən azından oradan reportajlar verən bir jurnalist olaraq, onu deyə bilərəm ki, insan çoxluğu seçkiyə maraq baxımından yani seçkinin, o dairə irəlidə idi. Yəni görünən o idi. Seçkinin göstəricisi bu idi. Amma çox idi, hamı da bilirdi ki, bu seçkini İqbal Ağazadə istisnası salda olub, özü də çox böyük faiz, səs faiziydi. Yəni müqayisəyə gəlməz səs faiziydi. Məndən söhbət getmir. Məni sevməyə bilərsiniz. Jefferson'un o məşhur sözündə deyildiyi kimi. Sizi sevməyə bilərəm, amma haqqınız üçün ölməyə hazıram. Biz qarışdırırıq ki, biz İqbal Ağazadəni deyil, səs verən seçicinin, həm də demokratiyanı müdafiə edirik orada. Biz bunu etmirik. O cümlədən hamımız, hər birimiz ayırmadan, indi fərd olaraq öz üzərimdən gətirdim ki, başqasının nümunə gətirdim. Biz demokratiyanın fəlsəfəsini hələlik qəbul etmək istəmirik. Biz elə bilirik ki, demokratiya mənim hüquqlarım demək. Demokratiya mənim hüquqlarım demək deyil. Azlığın da hüququ var. Lakin toplumun hüquqlarıdır, cəmiyyətin hüquqlarıdır. Əgər bir dairədə Azər Kazımzadəyə seçici səs veribsə, mənim haqqım nədir ki, mən o seçicinin, o adamdan xoşum gəlməyə bilər, qəbul etməyə bilərəm, sevməyə bilərəm, baxışlarımız ayrı ola bilər, hətta sosial şəbəkədən tutmuş kütləvi informasiya vasitələrinə ictimai rəyə qədər düşmən ola bilərəm. Lakin mən o seçicinin haqqını müdafiə etməməyə bir siyasətçi olaraq cavab görə bilərəm. Bax, Azərbaycan problemi budur. Azərbaycanda demokratiya platformasını düzgün anlamırlar, demokratiya fəlsəfəsini düzgün anlamırlar. Və məsələ də bu olanda düzgün obyektiv yanaşma olmayanda seçicini bəzən kütlə hesab edirik, bəzən qara güruh hesab edirik yanlış olaraq. Seçici heç biri kütlə deyil, heç biri qara güruh da deyil. Ağ süddən ağ tükü makkaşla çəkdikləri kimi çəkə bilirlər, hər şeyi də görürlər. Bizim bircə dənə doğru addımımız seçicini haqqın yanına gətirilir. Demək ki, yanlışlıqlar bizdədir. Bunu qəbul etmək lazım. Yaxşı, niyə yanlışlıqları düzəltmirsiniz? Yəni illər keçir. Bizim, İlham Əliyev 18 ildə hakimiyyətdədir Yeni Azərbaycan Partiyası. Baxın, bu məsələdə tək başına Ümid Partiyasının düzəldə biləcəyi bir məsələ yoxdur. Əgər toplum demokratiya uğrunda mübarizə apardığını bəyan edirsə, müxalif kəsim bəyan edirsə, demokratiyanın vahid standartları var və o standartlara uyğun baxışlar formalaşmalıdır və cəmiyyət o istiqamətdə hazırlanmalıdır. Mənim demokratiyaya baxışım, demokratik seçkilərə baxışımla digərinin baxış arasında olan kəskin fərq seçicidə belə bir qənaət yaradır ki, hamı oynayır. Biz gərək demokratiya sadiqliyi nümayiş etdirərək hər birimiz vahid mövqədən çıxış etməyi bacaraq. Biz demokratiyaya sahib çıxaq. Biz mandata, biz kürsüyə sahib çıxmamışdan əvvəl biz ciddiyyətdə demokratik prosesə sahib çıxmalı və doğru sahib çıxmağı bacarmalıyıq. Etiraf edirsiniz ki, son 30 ildə siz demokratiyanı dəyərə çevirə bilməmişsiniz bu ölkədə. Çevirə bilməmişik. Demokratiya özü bir dəyərdir. Lakin o dəyəri biz dəyərsizləşdirmişik. Fərdi maraqlar baxımından.
fərdi yanaşmamızla və doğru yanaşma olmadan. Bugün də Azərbaycan müxalifətinə dəfələrlə bəlli bir kəsimlərə demokratiya platforması təklif etmişəm ki, bəylər, qapıları bağlamayın. Mənim mübarizəm sizin xoşunuza gəlməyə bilər. Mənim iqtidara münasibətim sizin xoşunuza gəlməyə bilər. Lakin biz bilirik ki, demokratiya, demokratik proses daha çox insanın iştirakçılığı ilə baş verən hadisədir. Nə qədər az insan iştirak edəcəksə, demokratikləşmə o qədər ləng gedəcək. Ya siz çox insanı da siz dəvət edə bilmirsiniz. Baxın, 2003-cü ildə, 2005-ci ildə əlinizdə çox böyük imkanlar vardı. Qazetlər 2003-cü ildə, 2003-cü ildə çox böyük sizə imkan verirdilər televiziyalarda. İndi 2003-cü ildə çox böyük insan kütləsi var idi Azərbaycanda. Bəli, çox böyük insan kütləsi vardı. 2005-də də hətta var idi. İndi o da yoxdur. Mən yenə deyirəm, Azərbaycan qazetlər də yoxdur, İqbal bəy, üzr istəyirəm. Qazetlər də yoxdur. Yaxşı, indi necə dəyişir? Və plus, Qarabağ müharibəsindən sonra kifayət qədər bir reyting qazanmış İlham Əliyev var ortada. Yəni, hakim partiyanın sədridir adam. Və qarşıda da prezident seçkiləri var. Ən azından 2025-ci ildə prezident seçkiləri var. İndi tez keçirilməsə. Necə dəyişəcəksiniz? Mediaya çıxış imkanınız yoxdur. Qazetlərə çıxış imkanınız yoxdur. Bəli, sosial media üzərindən var. Onu danmıram. Baxın, amma Azərbaycan icazə verin. Buyurun. 5 milyon seçiciyə çıxış imkanınız yoxdur axı. Yanlışdır. Çox yanlış. Yox, istədiyi vaxt sizi qapada bilir, qoymur rayona getməyə, meydana çıxmağa. Gəlin belə danışaq. Gəlin belə danışaq. Əvvəla seçiciyə çıxış imkanımız indi olduğundan qat-qat artıqdır. Niyə? Çünki internetin imkanları bugün hər bir seçicinin, hətta gizli də olsa, hakimiyyətdən qorxsa belə qulaq asmağına imkan yaradır. Bizim əvvəllər belə imkanımız yox idi. Bizi efirə 5 dəqiqə buraxırdılar, 5 dəqiqə nə deyə bilirdin, o idi. Ondan sonra sən efir görmürdün. Amma indi hər gün danışa bilirik. Seçicinin problemi deyil, bu problem. Seçicinin problemindən əvvəl, seçici ya inqilaba qalxmalıdır. Seçici ağıllı proses aparmaz. Kütlə ağıllı proses aparması üçün kütlənin hökmən onun qarşısında bir qrup olmalıdır. Siyasi institut olmalıdır. Ya vətəndaş lideri olmalıdır, ya siyasi institut olmalıdır, ya hər hansısa bir hərəkət olmalıdır. Bunlar yoxdursa, seçici öz başına, vətəndaş öz başına, kütlə öz başına heç nə edə bilməz. Siz ömründə görmüşsünüz ki, kütlə ixtira eləsin. Fərdlər ixtira eləyir. Amma İradə xanım deyir ki, İqbal bəy, haqqı tapdalanan insanlara kömək edə bilsəniz, sizin ətrafınızda gələcək kütlə dayana bilər. Buna əmin olun. Əzizim, mən necə kömək edə bilərəm ki, qarşı tərəfdəki avtoritar hər gün hər yerdə pozur? Hakimiyyət hər yerdə pozursa, hər yerdə pozan insan, hər yerdə tapdalayan insan sizə seçkidə qələbə qazanmağa axı necə imkan verəcək? Bəs siz nədən ötürsünüz? Siz niyə doğru yanaşmırsınız? Mən bayaq yenə də qayıdıram, fərdləşdirəm. Yox, mən sosial medianı tamam bilirəm. Sosial medianı qoydum qırağa. Sosial medianı qoydum qırağa. Siz Azər Kazımzadə olaraq seçki rəyi soruşulanda və yaxud da olduğunuz efirlərdən siz 2020-ci ildə ən azı 35-ci dairə, 50-ci dairə, 100-cü dairədə siz xalqın kimə səs verdiyini filanı etiraf edirsiniz mi, etmirsiniz? Niyə? Çünki mənlə münasibətiniz pisdir. Mənim də 20 dənə yayımda etiraf eləmişəm şəxsiyyəm. Mən məsələn deyirəm, mən söhbət edirəm. Mənim də bir başqası. Mənim də bir başqasına münasibətim pisdir. Mən də onun haqqını ifadə etməm. Biz bilirsiniz, fəlsəfəni əvvəlcə doğru qavramalıyıq müxalifət olaraq, siyasi institutlar olaraq. Siyasi institutlar bu fəlsəfəni qəbul etməlidir ki, biz nəyin uğrunda mübarizə aparırıq? Əvvəlcə hakimiyyətə gələndə bu proqramımız var deyən müxalifət əvvəlcə düşünməlidir. Hakimiyyətə gəlmək proqramımız varmı? Seçkidə saxtakarlıq, hakimiyyətə qoymurlar, kütlə ilə imkanlarımız yox, birbaşa təmaslara filana filana. Bəs bunları necə aşacaq? Xalq kimi seçmək lazımdırsa, kim onu idarə etməyə qadirdirsə, kimə etimad göstərirsə, onu öz seçəcək. Biz təəssüf ki, xalqa demokratiyanı seçmək, bu seçki mütləq demokratikləşməlidir və bunun ətrafında proses gələn etməlidir. Fikrini təlqin etməkdən əvvəl deyirik, məni seç. Bu məni seç anlayışı demokratik ölkələrdə olur. Artıq adamlar bilir ki, o demokratiya ilə seçir və onun qutudan səsi çıxır. Qutudan səsin çıxmırsa, məni seçiş nəyi dəyişmir? Biz sənin səsini, yəni xalqa əvvəlcə çatdırmalıyıq ki, sənin səsini
biz necə gerçək səsə çevirməliyik. Bunun üçün də mən təkcə edə biləcəyim bir şey yoxdur. Əvvəlcə başda dayanan siyasi institutlar mövqeyini qoymalıdır. Sonra hər bir vətəndaş əlini daşın altına qoymalıdır. Çünki vətəndaş sizə niyə güvənməlidir ki 2003-2004 mənə güvənmir. Vətəndaş üzr istəyirəm, üzr istəyirəm. Siz üzr istəyirəm Azər bəy, fikrimi tamamlayım. Buyurun. Üzr istəyirəm bir dəqiqə. Vətəndaş mənə güvənməsin. Vətəndaşın vəziyyəti pisdir. O pis vəziyyəti yaranan hakimiyyətdir. Hakimiyyət dəyişməlidir. Onun içərisində bir yaxşısı seçiləcək. Vətəndaş məni niyə düşünür ki? Axı 2003-2005-ci bəli hakimiyyət pisdir İqbal bəy. Amma 2003-2005-ci il bu hakimiyyət. Bu hakim seçməsi ya, yaxşı məsələ doğrultmayıb onun fikri onun yox, səsini bilirsiniz mi? Yanaşmanız yanlışdır. Siz elə bilirsiniz ki namizəd təkcə İqbal Ağazadədir, Əli Kərimlidir, İsa Qəmbərdir, Arif Acılıdır, İlqar Məmmədovdur. Bu deyil ki sabah demokratik seçki abahavası yaransa onlarla bizim kimi adam çıxacaq. Siz deyirsiniz ki bu xalqın içərisindən bir dairəni, bir ölkəni idarə etməyə normal bir adam tapılmayacaq və seçici görməyəcək. Bir abahava yoxdur axı. Olanımız budur. Mən də deyirəm ki, əvvəlcə seçici bizlə onu yaratmalıdır. Seçici düşünməməlidir ki, hakimiyyət pisdir, İqbal ondan da pisdir. İqbala səs verməkdənsə qoy hakimiyyət qalsın. Azərbaycan seçicisi də, vətəndaş da, bloqeri də, siyasi institutda düşünməlidir ki, bu pisliklərdən qurtarmaq üçün hakimiyyət dəyişməlidir. Hakimiyyət dəyişməyin yolu nədir? Seçkidir. Seçkiyə getməliyik. Biz elə bir seçki şəraiti yaratmalıyıq və insanlara elə bir mesaj verməliyik. Həm yerdə vətəndaş da vətəndaşa, siyasi institut da vətəndaşa elə bir verməlidir ki, biz demokratik seçki keçirəcəyik və bizim xeyrimizə olmayan hakimiyyəti dəyişəcəyik. Onda iddialı insanların hamısı seçki prosesinə qatışacaq, qatılacaq. Bugün bilirsiniz mi, nə qədər potensialı olan, nə qədər imkanları olan bir dairədə, bir bələdiyyədə, bir prezidentliyin institutunda ölkəyə, vətənə, millətə, vətəndaşa xeyir verən nə qədər insanlar qeyri-demokratik seçkilərin, ədalətsiz seçkilərin nəticəsi olaraq seçki prosesinə ümumiyyətlə qatılmaq istəmir. Deyir, nə mənası var, özümü niyə hörmətdən salım? Hə, bizim görəvimiz bir missiyadır, bir siyasətdir, bizi götürmüşük, siyasi institutu bu prosesi aparırıq. Lakin onun bir adam kimi missiyası seçkiyə gedib səs verməkdir və yaxud da səsini müdafiə etməkdir. Bundan o tərəfəsi yoxdur. O deyir ki, mən ümumiyyətlə qatılmıram prosesə, çünki bu qeyri-demokratik məsələ mənim özümü hörmətsiz edir. Burada bilirsiniz, cəmiyyət, siyasi institutlar, vətəndaş cəmiyyəti, siyasi institutlar, blogerlər, kütləvi informasiya vasitələri, siyasi institutlar və ən başlıca siyasi institutlar vətəndaş nəyin uğrunda mübarizə apardığını təbliğ edərək düzgün çatdırılmalıdır. Azərbaycan mətbuatına da baxırsınız. Demokratiyanı seçməmiş insanlar, demokratiyanın nə olduğunu bilməyən insanlar fərdlərin üzərindən təbliğatlarını quranda çətin olur. Baxın, bir Gürcüstanı nümunə gətiririk. Niyə Gürcüstandan misal gətiririk? Gürcüstanda seçkini nümunə gətirirlər. 2003-cü il. Gürcüstanda proses saxtalaşdırmaya doğru getdi. Şevardnadze əvvəlcə öz partiyasını, ikinci yerdə Abaşidzenin partiyasını elan etdi. Üçüncü yerdə Saakashvili'nin, dördüncü yerdə demək Usubaşvili, Jvanya və Nino Burcanadze'ni səhv etmirəmsə blokunu elan etdi. Hamı qalxdı ayağa. Hamı qalxdı ayağa. Nə baş verdi? Demokratiya uğrunda mübarizə apardılar. Bilirsiniz mi? Demokratiya. Saakashvili deyirdi, mən udmuşam. Nino Burcanadze, Jvanya, Usubaşvili deyirdi, mən udmuşam. Abaşidze deyirdi, mən udmuşam seçkiləri. Şevardnadze deyirdi, mən udmuşam. Seçkini saxtalaşdıranlara qarşı bütün seçkin üsullarının hamısı birləşdi. Nəticə nəyə gəldi, söykəndi? Nəticə ona gəldi, söykəndi? Yanvar ayında təkrar seçkilər keçirilir. Demokratiyaya doğru getirilir. Amma bizdə nə baş verib? 1995-ci ildə bir partiya deyib, mən udmuşam, o birisi deyib, mən udmuşam. Müxalifətdən söhbət gedir, iqtidardan yox. O birisi gedib oturub orada. 2000-də o birisi deyib mən udmuşam, bu deyib mən udmuşam, o birisi gedib oturub orada. 2005-də o birisi udub, bu birisinə verməyiblər, bu birisinin haqqını tanıyıblar. Yəni sizlə vətəndaşın arasında siyasi bir böyük bir uçurum olduğunu qəbul edirsiniz. Bizlə vətəndaşın arasında deyil. Bizlə vətəndaşın arasında deyil. Ya hakimiyyətlə bəllidir, amma müxalifətlə vətəndaş arasında da bir uçurum. Xahiş edirəm Azər bəy, əgər dinləmək istəyirsinizsə danışın. Kimin arasında da uçurum? Aha, buyurun. Bu demokratiya fəlsəfəsi ilə
avtoriter rejimin arasındaki ziddiyetlerdir. Bu ziddiyetler düzgün çatdırılmır, kavradılmır cemiyete. Efrimiz sizsiniz, siz başka yerden yanaşırsınız. Bir başka efrimiz bir başka yerden yanaşır. Maraqlar baxımından yanaşırıq biz. Düşüncədədir, uçurum düşüncədədir. Bizim aramızda deyil. Vətəndaşın da problemi mənim problemimdir. Mənim də problemim vətəndaşın problemidir. Gedib də vətəndaşın yanına çıxa biləndə, qapısına gedib çıxa biləndə, vətəndaş da hakimiyyətdən çox mənim yanımda dayanır. Bunu da görürük. Görmüşük də bütün seçkilərdə. Lakin burada düşüncədədir, baxışdadır problem. Fundamental olaraq. Bilirsiniz, biz demokratiyanı, demokratikləşməni, biz demokratik cəmiyyət fəlsəfəsini hələlik siyasi institutlar olaraq anlaya bilməmişik. Biz düşüncəsinə görə insanları söylüyük bugün. Başa düşürsünüz mü? Hərəkətinə görə deyil, düşüncəsinə görə. Özdə kimlər söylür? Ən böyük demokratlar. Ən böyük demokratik qüvvə hesab etdiklərimiz. Düşüncəyə görə. Bilirsiniz mi? Bu dəhşətli bir şeydir. Mən bu düşünürəm deyə məni linç edir cəmiyyət. Azər Kazımzadə bu cür düşünür deyə cəmiyyət onu linç edir. Bax, problem bundadır. Demokratiyanın fəlsəfəsi isə bütün bunların hamısına o çətirin altında bərabər yer tapa bilməkdir. Hər bir fikrə hörmət etməkdir. Və sonda demokratiya mənim hüquqlarımın qorunduğu yer deyil, toplumun hüquqlarının qorunduğu yerdir, cəmiyyətin hüquqlarının qorunduğu yerdir. Cəmiyyət səs verir bir namizədə. Cəbhədən olan namizədə. Baxın, mənlə olan namizədlər müxalifətdən 2005-ci ildə, 2010-cu ildə, 2015-ci ildə müxalifət camiyəsinin nümayəndə. Bilə-bilə ki, duzublar. Bilə-bilə ki, bu seçkidə məğlub olublar. Mənim əleyhimə bəyanat verir. Sən seçkinin nəticəsini doğru elan eləyə bilməyəndən sonra hakimiyyətdə nə umursan, nə gözləyirsən? Necə edə bilərsiniz bunu? Bax, problem bundadır, düşüncədədir. Biz demokratiyanı hələlik dəyər olaraq mənimsəyə bilməmişik. Biz demokratiyanın öz hüquqlarımızı başa düşürük. Biz demokratik cəmiyyət qurucunun, firqəmizin, partiyamızın hüquqları başa düşürük. Biz demokratik dəyərlər deyəndə namizəd olaraq bizim haqqımıza girilib girilməməsini ölçürük. Biz cəmiyyət haqlarını qoruya bilmirik. Bütün seçkilərdə qorunası tək hüquq vətəndaşın səsidir. Az olsa da, çox olsa da. Namizədin hüquqları çox deyil. Çox təəssüf ki, bugünə qədər vətəndaşın səsini qoruya bilməyib siyasətçilər. Bəli, bəli. Həmin siyasətçilərin siyasətdə davam edilməsi. Mənim açıq deyim ki, bir seçkidə qoruya bilmədim parlament seçkilərində 2015-ci ildə. 2020-ci ildə qismən qorudum, ən azı nəticələr ləğv olundu. 2015 və 2000-ci illərdə isə mən seçkilərimin səsini qorudum və o seçkilərdə də mənim siyasi səhnəsində olan qüvvələrin böyük əksəriyyətindən ən az səs faizi ilə. Mən parlament səs faizinə görə sonuncudan ikinci yer tutmuşam, ya neçənci yer tutmuşam, ən az faizlə seçilən. 3550 səsindən bir dəfə seçilmişəm, 4550 səsindən. Baxın, məntiqə də diqqət edin. Mən 3550 səs toplayanda mənim haqqım tanınıb. Mən 4550 səsdə toplayanda mənim haqqım tanınıb. Hətta 7000-də toplayanda haqqım tanınıb. O zaman ki, mən 10000 səs topladım. Hakimiyyət dedi, bunu olmaz, bunu artıq seçici kütləvi surətdə seçə bilir. Bunun haqqını tanımaq olmaz. Sabah bütün Respublika üzrə tanınacaq. Amma rəqibiniz böyük jurnalist Rauf Arifoğlunu da tanımadılar. Əslində birinci tanımışdılar, yox, sonradan. Yox, ona tanımamışdılar. Onu tanımaq bilirsiniz mi nədir? Tanımaq olan şeydir, tanımaqdır. Görürsən gözündən və onu tanıyırsan. Olmayan şeyin nəyini tanıyacaqdılar. Saxtalaşdırmışdılar seçkini. Bu başqa bir mövzudur. Seçki saxtalaşdırmışdı, ona yazmışdılar. Sadəcə baskı o elan etdikləri rəyi geri götürməyə məcbur etdi. Çünki 30 məntəqəni... Niyə xeyrinə saxtalaşdırıb? Son olaraq bunu soruşmaq istəyirəm sizdən. Buyurun. Düzdür, bu çox böyük mövzudur. Bilirəm, təfərrüatları çox genişdir bu məsələnin. Onun xeyrinə hər halda saxtalaşdırılmışdır ki, onu seçsinlər. Bir anda qərar niyə dəyişdi? Yəni, ən azından ləğv elədilər. Baxın, əvvəla onu qeyd edirəm ki, 1, 2, 3, 13, 14, 15, 16, 5, 6, 7, 8, 9, 23, 24, 25 saylı məntəqələrdə Avropa Şurasının, Amerika Birləşmiş Ştatlarının, Almaniyanın, Avropa Birliyinin
səfirləri və müşahidəçilər var idi. Maraqlı bilirsiniz nə idi? Avropa Şurasının, Avropa Birliyinin, ayrı-ayrı ölkə səfirliklərinin gecə ilə götürdüyü protokollar sabah dəyişdirilmişdi. Yəni, mən onu soruşmaq istəyirəm. Bu dəyişdirilmişdi, bəli. Bunu hətta hər halda Rauf Arafoğlu öz başına edə bilməz. Səfirliklər. Hər hansısa icazəsi ilə olunan bir razılaşma ilə olan bir şeydir. Beynəlxalq təşkilatlar, səfirliklər bu məsələdə israrlı mövqe nümayiş etdirdilər. İsrarlı mövqe nümayiş etdirdilər. Məhz buna görə ləğv elədilər, elə mi? Bəli, başqa ləğv olunacaq. Və 30 məntəqənin 30-unda da video çəkiliş var idi və o 30 məntəqənin hər birinin 30-unda da video çəkiliş göstərirdi ki... Bu mənzərə Bəxtiyar Hacıyev də var idi, amma ləğv eləmədilər. Bəxtiyar Hacıyev... Sizin dairədə olan qədər seçici yox idi, amma video görüntülər istənilən məntəqədən var idi orada. Hə, bilirsiniz, iki məsələ var idi. İki məsələ var idi də. Bir nəticələrə təsir edən amillər məsələsi var. Bir də saxtakarlıq. Saxtakarlıq istisnası halda bütün məntəqələrdə var. Lakin bir də var ki, qutunu açırsan, səs verməyə, saymağa gedirsən. Qutunu açanda görürsən ki, sənin qalib eləmək istədiyin adam yoxdur qutuda. Qutu açılanda bir var doldururlar ora. Gün ərzində bütün saxtakarlıqları eləyirlər, bir yoldan ora bülteyn doldururlar. Açanda görürlər ki, onların istədiyi adam səs çoxluğu ilə qazanır. Bax, əvvəlcədən doldururlar. Bir də var günün sonunda qutunu açırlar. Görürlər ki, onların seçmək istəyir adamın səsi yoxdur. Niyə? İnanmışdılarmı ki, Rauf Arifoğlu bu qədər səs çıxacaq? Yox, inanmamışdılar. Əvvəla hesab edirdilər ki, hava mühitindən tutmuş, seçki mühitinə qədər hər bir şey seçicinin bu qədər aktiv olacağı görüntüsünü vermirdi onlara. Hesab edirdilər ki, gələ bilər 2500-3000 adam səs verə bilər İqbal Ağazadiyə də. Bunu da hər bir sərədən... İqbal Ağazada daxil, o məntəqədə normal, yəni saxtakarlıq demirəm, normal nə qədər seçici iştirak elədir? 16.000 seçici gəlmişdi. Neçə min seçicidən? 40.000 seçicidən 16.000 seçici iştirak etmişdi. Çox böyük rəqəmdir. Çox böyük rəqəmdir. Və 16.000 seçicinin 9.970 nəfəri mənə səs vermişdi. 40%-dən yuxarı seçici deməkdir. Bəli. Kifayət qədər. Məsələn, keçən seçkidə də mən 10.000-dən yuxarı səs almışdım keçən seçkidə də. 401 səsdə Araz Əlizadə almışdı. Səfirəmsə Ağsudan idiniz orada. Yox, yox. Belə həmin dairədə. Hə, həmin dairədə. Həmin dairədə. 10.000 səs mən almışdım. 401 səs Araz Əlizadə almışdı. Və Araz Əlizadə qalib oldu. Azərbaycan reallığı... Araz Əlizadə qalib olmadı. Araz Əlizadəni deputat etdilər və Araz Əlizadə də nümunə göstərdi. Qalib olmaq ironik mənada deyirəm. Hər halda, yəni nəticə budur ki, 5 il o rayonun seçicisinin səsinin sözünü demədi. İqbal bəy, sizə təşəkkür edirəm. Bu bir sənə yuxarı müddətdə bizim canlı yayıma qoşuldunuz, dəvətimizi qəbul etdiniz. Minnətdaram. Sağ olun. Hörmətli izləyicilər, bugünlük bu qədər, sabah yenidən görüşmək ümidilə sağ olun, salamat qalın.